Вы сядьте, Чудово! Ukraynanın Kanatop şəhərində yerli qüvvələrin təslim olmaları üçün danışıqlar aparmağa gələn Rusiya hərbi nümayəndə heyəti vətəndaşların sərt reaksiyası ilə qarşılaşıblar. Rus nümayəndələri əlində qumbara ilə görüş yerini tərk edib. Həmin anlar kameralara əks olunub. Пидоры, блядь, сука, ебаные, нахуй, уебаны, блядь, нахуй, сука, гандоны, блядь. Нахуй, пошли. Выезжайте отсюда! Они по лицу пизда, смотри, братья. Да. Хотя они уедут, да. Молодцы. Всех спалим, нахуй! Разрешите его подавать! Давай! Ура! Ура, заебись! Я говорю, что ты не пидорок! Отдувай, блядь! Я не могу!